Yaxın günlərdə Rusiyanın Nijni Tagil şəhəri Lenin rayon məhkəməsi tərəfindən mərhum qanuni oğru Rövşən Lənkəranskinin dəstəsinin üzvlərinə hücum oxunacaq. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Müttəhimlər kürsüsündə 12 nəfər əyləşib. Cinayət işi 40 cilddən ibarətdir. İttihamlar təsdiqini taparsa, təqsirləndirilən şəxslər 7 ildən 12 ilədək azadlıqdan məhrum oluna bilər. Mütəşəkkil cinayətkar dəstənin üzvlərindən biri Telman Vəliyevin müdafiəçisi Marina Kanapelka 4 illik araşdırmadan sonra nəhayət ki, söz gedən cinayət işinə nöqtə qoyulacağını deyib. Qeyd edək ki, 12 nəfərdən yalnız 4 nəfəri Telman Vəliyev, İsa Adilov, Mikhail Allahverənov, Nemət Abdüləliyev dəmir barmaqlıqlar arxasına göndərilib. Yerdə qalanlar barəsində ev dustaqlığı qəti imkan tədbiri seçilib. Dəstə üzvləri quldurluqda hədə qorxu yolu ilə pul tələb etmədə, iş adamlarından zorakılıqla pul qoparmaqda, qanunsuz silah gəzdirməkdə, sağlamlığa xəsarət yetirməkdə və s. bu kimi ağır cinayətlərdə ittiham olunur. Cinayət işinin istintaqını Sverdlovsk vilayəti üzrə Daxili İşlər İdarəsinin istintaq bölməsi aparıb. Rusiya mətbuatının yazdığına görə Vəliyevlər bandası 18 avqust 2016-cı ildə Türkiyədə güllələnərək qətlə yetirilən kriminal avtoritet Rövşən Lənkəranskinin nəzarəti altında olub. Hesab edilir ki, Lənkəranski Orta Uralda daxil olmaqla Azərbaycanlıların bir qismi arasında böyük nüfuza malik olub.